Rahat bir tacdı. O mənlik deyil. Primadonna'dan gözlənilməz qərar. Ölənəcəm bağışlamaram. Elton və Ayaz'ın keçmişi üzə çıxdı. Mənim imkanım o qədər yox idi. Ayaz Qasımovdan bir dənə dönər alırdıq, bir dənə ayran. Mirkamil Kamilov studiyanı niyə tərk elədi? Çox pul istəyir, lazım deyil. Əvəz olunmayan insan yoxdur. Onlarda, bazar günü, saat 15'te.